Taxtlara baxırsan, hər öz kefindədir. Ham ailəsini götürüb gedir xaricə, biri dənizə, biri rayonlara, istirahət edirlər. Sən də oturmuşsan dörd divar arxasında, uşaqlar bir yandan üstünə əməliyir, qaynənən bir yandan başını xarab eləyir. Yenə oturmuşdun da dədəyin xarabasında qandı bəyquş. Xəyal edirdin ki, boyu bir həşdad olan oğlan, bahalı maşın sürən oğlan türk seriallarında kimi gəlib sən alacaq. Aldı mı? Deyir git. Axşam doğru get fikirləşir, axşam elə pişirə sənə başın batsın. Ərim birazdan gələcək. Get yemək pişir, çay dəmlə qoy əriyin qavağına. Get üzünü tüksün ola başın qədər. Yer. Evdir, cinayətin üstasında nə olur? Nə olur? Üşür. Elif üstasınız şurada. Salam dostlar. Müvəqqəti olaraq arzə bir 2 həftəlik, 3 həftəlik vaynarı saxlayacağım. Mərək çəkikləri saxlayacağım. İnşallah indi qismət olsun 2 həftəyə, 3 həftəyə bir maksimum yani bir ay ərzində təzədən başlayacağım vayn çəkməyə. Qapını nə darırsan? Sən salam kiçi. Salam əleyküm qardaş. Əleyküm salam. Su idarəsindən gəlmişəm. 33 manat borcunuz var. Zəhmət olmasa pulu verin mənə. Qadan qalıb. Bir su işlətmir ya. O kondisioner var. Gözləyir onu suyu yığılsın, yığılsın. Onun suyu ilə çimir. Biz qadan alım. Kondisioner suyu ilə çimir. Gecənin axşama qədər o kondisioner işləyir. Mən elə işıq işləyir bizdən. Salam əleyküm qardaş. İşıq idarəsi anar ortaq 94 manat borcunuz var. Bir mən çıxıb gedim. Ay tova bax. Yox, yox, yox. Bax, səs yazılıb bir də çəkilib. Səhərdən axşama kimi o kondisioner işləyir, işləmir. İşləyir. Burada mən güdüm. Bu evdə işıq yanır. Qalsın, mənlə nə düşmənçiliyin var? Sən bilmirsən ki, böyüm burada yazdı. Bir dəqiqə bunu alıb təfəngə geyindirəcəm, də dolu tutma. Başımdan dönüm, xeyirlə şər qardaşdır. Prosto yezlə bilən dedi, axı bizdə xeyir işdi. Hə, nətər yəni, o bilmirsə, onun qaynanası rəhmətə gedir. Və, arvadı rəhmətə gedib. Hə, hə, Allah rəhmətə. Belə də ki, arvadı da la, təzəsini alasa. Ömrü solan qalmışdı, dünya yalan, dünyadır, yalan, yalan qalmışdı. Yaraşığa baxın, oturub, prabu sənliyim. Ne? Bunu zabıtsa görəsin, insan eləyib. Ne verəsən bunu? 54 bin verəsən, bəri bax, Allah xeyir versin. Diş aşağı, gel ara, ora de, Füzuli səni qarşılayacaq, yeri. Füzuli, Füzuli de. Füzuli, ne kadar? Füzuli, tut geldi. Qaqa, başına durum, xeyir uğur olsun, çatıqlara durasın. Sən verin aşağı. Qiymətin deyə qiymətin. Qiymət 54 bin ne kadar qaldı, bunu sayıl edin ya. Bana deyirdilər, sən maşinliksən, sən hala alın. Yok, yok, halaçılı, halaçılı. Götürürüm, götürürüm. Gel ona, Füzuli səni qarşılayacaq. Füzuli bunu qarşıla gəlir. Hə, bərbax. Bu şəkili Instagrama qoydun sən partladın. Sən verin qəşəng. 54 minə Allah xeyir versin. Şök. Keçək maşın dedi. Zor. Bərbax. O Füzulinin yanında 2 nəfər mıymıq görürsən. Get dur üç olsun. Get dur üç olsun orada qeydiyyat eləyə gəlir. Allah sizə də xeyir versin. Şadlıqlarla sürəsin. Sağ ol qardaş, sağ ol. Bəcə Füzulində çudasını yol. Füzuli. Razafqanı kim qoşdu? Eş mənim. Üçüncü də çudum. Bir-birinizi çudum. Nədir təkrar etməsi də qatlanmış. Razafqanı kim qoşdu? Füzuli, hərdə qaldı. Füzuli.